Keçupun hazırlanması. Bir ədəd qırmızı soğanı iri kub-kub doğrayıram. Əvəzinə ağ soğan da istifadə edə bilərsiniz. 1 kilo yarım yetkin pomidoru yaxşıca yudum. İri-iri doğrayıram. 1 ədəd qırmızı şirin bibəri 4-ə bölüb lay-lay doğrayıram. 2 diş sarımsağı xırda-xırda doğrayıram. Tavaya 4 yemək qaşığı duru yağ əlavə edirəm. Soğanları əlavə edib rəngi dəyişənə dək qovururam. Bibəri və sarımsağı əlavə edib 2-3 dəqiqə daha qovururam. Pomidoru əlavə edirəm. Üzərinə 1 çay qaşığı qara istiot, 1 çay qaşığı duz əlavə edib qarışdırıram. Qaynamağa başladıqda 3 yemək qaşığı şəkər tozu və 100 ml sirkə əlavə edirəm. Alma, üzüm və ya ağ sirkə hər üçündən istifadə edə bilərsiniz. Mən alma sirkəsi istifadə etdim. Qarışdırıram. Bir ədəd dəfnə yarpağı əlavə edirəm. Orta yüksəklikdə atəşdə ara sıra qarışdıraraq 1 saat bişirirəm. 1 saatın sonunda suyu demək olar ki, tamamilə çəkilib. 2-3 dəqiqə blenderdən keçirdirəm və süzgəcdən süzürəm. Süzgəcdən keçirən zaman keçup soyuyur. Buna görə də bankaya doldurmamışdan əvvəl təkrar ocağa yerləşdirib qaynara düşənə də gözləyirəm. Ardınca keçup qaynarkən sterilizə etdiyim bankaya dolduruyorum. Sterilizə edilmiş qapağı yerləşdirib möhkəmcə sıxıram. Tərs çevirirəm. Tamamilə soyduqdan sonra soyuducuya yerləşdirirəm. Bu şəkildə bir il saxlamaq olar. İlk istifadədən sonra isə 4-5 gün içərisində istifadə olunmalıdır. Hazır aldıqlarımızdan daha dadlı və ən əsası isə daha sağlıqlı, qatqısızdır. Xüsusilə keçup sevən uşaqlar üçün evdə hazırlanması idealdır. Hazırlayan hər kəsin bəyənəcəyinə əminəm. Həftə içi 5 gün yeni video yükləyirəm. Yeni videolarımdan xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.